Rusiya silahlı qüvvələri Ukraynanın Donetsk vilayətinin Konstantinopolski kəndini atəşə tutub. Nəticədə bir nəfər ölüb, 4-ü yeniyetmə olmaqla 9 nəfər yaralanıb. Eyni zamanda bir neçə evə zərər dəyib. Bu barədə regionun dövlət administrasiyasının başçısı Telegramda yazıb. Bu arada Avropa İttifaqı Şurasının prezidenti Charles Michel'lə Ukrayna lideri Volodymyr Zelenski arasında telefon danışığı olub. Bu barədə Michel X hesabında məlumat verib. Onun sözlərinə görə Zelenski ilə telefon danışığı Rusiyanın Ukraynaya geniş miqyaslı hərbi müdaxiləsinin il dönümünə həsr olunub. Tərəflər Kırım yarımadasının işğalının 10-cu il dönümünü də müzakirə ediblər. Rusiya Ukraynada demokratiya lovunu heç vaxt söndürə bilməyəcək. Ukraynanın müqəddəratı Avropa İttifaqındadır deyə Avropalı siyasətçi vurğulayıb.